Qarşımda nazlanıb yenə gülürsən. Bilsən gülüşlərin nəyə bənziyir? Mən desəm artıqdır, özün bilirsən. Lalə yarpağında şehə bənziyir. Sənin gülüşlərin bir rüzgar kimi, əsərkən arzumun gülü açılır. Gülsə dodaqların ulduzlar kimi, ruhuma bir sənin ışıq saçılır. Söylə, gözəllərin dodaqlarından bu oynaq gülüşlər umulmuş mudur? Sənin hər qəhrəman ay kənarından keçən bulud mudur, uçan quş mudur? Sənin gülüşlərin yaz səhərindən hissimə, fikrimə sanki rəng alır. Gül ki, şeirlərim gülüşlərindən qırılmaq bilməyən bir ahəng alır. Sən güldüyün zaman bu şad günümdə açılır qarşımda canlanır bahar. Bəzən baş ucumda, bəzən önümdə şimşəklərim çaxar, sularım axar. Cahan ki solmayan bir bağça bağdır, burada rəva mıdır gülməkdən ölmək? Yazıq o şəxsə ki, qara qabaqdır, nə qədər yaraşır insana gülmək?